Salam hörmətli izləyicilər, bu gün sizə WhatsApp kanalımızda paylaşdığımız bir sualın izahını vermək istəyirəm. Qeyd edim ki, izləyicilərimiz sintaktik təhlilə aid suallar istəmişdi və WhatsApp kanalımızda paylaşmışdıq. Bu sualda daha çox səhv olub. Ona görə əslində asan sualdır, amma mütləq təbii ki, hər zaman dediyimiz kimi diqqətli olmalıyıq. O müəllimlə dəhlizdə rastlaşdı. Cümləsində vergül qoyulmasa, cümlənin sintaktik təhlil sxemi necə olar? Burada biz vergül görürük o-dan sonra. Əgər biz o-dan sonraki vergülü açsaq belə olacaq. O müəllimlə dəhlizdə rastlaşdı. O müəllim. Burada o nəyə çevrilir? Çevrilir işarə əvəzliyinə. İndi biz təhlil etsək belə olacaqdır. Rastlaşdı, nə etdi? Xəbər. Altdan yazım səliqəli olsun. Harada? Dəhlizdə rastlaşdı. Kim ilə? Müəllimlə rastlaşdı. Hansı müəllimlə? O müəllimdə. Bu da olacaq təyin. İndi sxemimiz hansı formada oldu? Təyin, tamamlıq, zəflik, xəbər. Bu da uyğun gəldi C variantına.